Herkese salam Triginta Septim kanalında God of War, Ragnarok, Valhalla çok uzun adı var, bu oyun seriyasına devam edirik. Yəqin ki bilirsiniz Valhalla God of War Ragnarok için DLC'dir, hansındaki yeni mod əlavə eləyiblər və sujet xəttinin əlavə detallar, bir növ davamın. Biz isə davam edirik sizinlə oynamağa, artıq ya 3-cü ya 4-cü bölümdəyik, artıq bilmirəm neçənci bölümdəyik. Siz onu hesablayarsınız. Deməli, ağlıma bir fikir gəldi, amma təbii ki videonun altında rəylərdə yazarsınız, yaxşı fikirdir ya yox. Bəlkə videoları kəsim və o, axı biz ölürük, qayıdırıq, təzdən təkrar oynayırıq. O təkrar olan hissələri kəsim, birbaşa hardan davam eləməliyisə oranı saxlayım. İndi artıq ona siz qərar verərsiniz. Və ya prosto, yəni mənim danışığımı xoşlayırsınızsa, prosto mənlə davam edə bilərsiniz. Standart, bu nə dala? Standart üsulla. Hə. Gözü, biraz da, bada. Hova! Gözdə! Yax, dedim, amıq. Gözdə bunu çırpım elə. Ay sal belə. Gəl bura amıq, gəl bura. Onsuz da yanasın. Oh! Söndür! İki dəfə vurdu. Aha, düymələri yenə saf saldım. Aaa! Sənin ananı! Sonra artıran var mı? Kimdir orada tüpürən qusan üstümə? Harada da amıq? Aha, gördüm. Amıqlar. Gəl bura. Hanı Drapnir? Drapnir hanı? Oha! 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 Al! 2! 3! Nəsə can az yiyir o. Qoy bunu belə bununla döküm. Sağ çıvə məzərb atma. Vay, mən çıxıb sizin ananızı ağladacam axı. Bu dəqiqə gözdə. Hop. Kimə qusurdun amıq? Aha. Al. Ay. Sağ çıvə. Hop. Bu da belə. Vso, mədə bağarsaq yolu təmizləndi. Sonra sandıq gəldi. Yaxşı, bir dənə ətraf mühitə baxaq. Bəlkə canımızı tapdı qardasa. Canımızı onsuz ona buna yedizdirmişik. Az-az. Hop, buradan belə. Yox, nəsə candan kasıbçılıqdır. Burada var idi deyəsən can. Hə, buradan keçmişik axı, yəni bilirəm. Qəzəb da olur onsuz da. Can. Okey, ver görüm nə var burada. Bu avantaj glifi verməlidir bizə. Otaq çünki avantaj otağı idi. İnsafsız qüdrət. Salam qüdrət. Kombo bitiricilər. Aha, durum etkisindəki düşmanlara saldırarkən və runik saldırı kullanırken öfkə qalan. Neyse, götür bunu. Bunu eləmək şansımız daha çoxdur. Təsadüfi şəkildə, nəinki o birisinə. Asgard mabedi. If Valhalla keeps pulling it out of your head, it must have some significance to you. Could it be that the idea of being loved and sevilib sayılmaq istəmirsən amma? Deyir. Qulaq as mənə. Yaşayan ən ağıllı adamam deyir. Don't you think joining Freya's council could put you in a position to walk that path? To earn that path? That would be a poor reason to accept. Ambition is poison. Aha. Eşitdiniz nədir? Deyir, bəlkə Fisotaki Freya'nın dediyini qəbul eləyəsən, qoşulasan Freya'nın konsolluğuna. Konsolluğun da məqsədi onsuz da sülh bərqərar eləmək idi. Deyir, bəlkə razılaşasan, qoşulasan ona. Bir də mən o yuxarıdakı qapını baxmaq istəyirəm. Yuxarıdakı qapı nə verir? Mən orada deməli can qapısı gördüm. Bu da glif qapısıdır. Yox, gözlə. Oh, orada save nöqtəsi var, gözlə. Bu save nöqtəsi deyil də daha çox mağazindir. Runik lütfə mən bizim çatmır pulumuz. Buna da pulumuz çatmır. Sağ qalma bəlkə bir az can qaldı.
Oh, can biraz yox idi. Can çox əməli başlı lazımdı. Prosta eləməyəcəm. Yox, gözlə aşağıda can qapısı var. Mən istəyirəm hər işarəli qapıya bir dəfə girim. Çünki görürsüz 4 dənəsini eləməliyəm hələ. Oy, sənin an. Bu yaxşı olmadı bax. Bu amıqlar çox güclü amıqlardır. Ha, gördünüz? Bax, bu cındırların belə hərəkətləri var. Aha! Sox, çivə! Ala! Bir get! Bir yerinə babat zərbə qoydu mənə. Sənin! Mən! Çıxdığın quyuya sənin mən! Tak, söy. Söyüş çox söymeyeyim. Aha, arxamıza qoydu, qəşək. İnsafsız qudrət. İnsafsız qudrət, insafsız qudrət. Ha, davay, insafsız qudrət. Başqa. Vso, canım baba tapardılar. Ev yox, ev yox. Götür görün bunu. Sonra bu tərəfdə nə var? Usta qapı çıxış bir dənədir. Bura deməli labirint kimi qapılar hər dəfə istiqamət dəyişir, belə dinamik labirint kimi. Biz hər dəfə başqa. Oh, o nədir orada ölüm var. Yəqin o sağlıq yeniləmə. Uyda. Canımı atsa artırır, bu da qüvvət. Qüvvət ver. Qüvvət daha yaxşıdır. Kimdir Valhalla'nı seçilmişi? Davay, gəlsin görüm. Gəlsin görüm Valhalla'nın seçilmişi. Seçilmişi də ola bilər, astafqası da ola bilər. Mənim üçün heç bir fərqi yoxdur. Amca peçincə odun qoyacağım. Can da götürdüm kakras. Aha, aha! Sənim mən! Davay əz! Şak, şuk, şak! Deyəsən mən yaxşı qliflər götürmüşəm. Məndə çox tez dolur bu üç bucaq. Hanı bir verinə? Gördüm. Aaa! Yox! Gözü yomu nətər döyürdük yadımdan çıxıb. Budur seçilmiş. Gəl bura görüm. Bu qılıncı boşuna götürmüşəm mən, gəl bura. O! Az gəl bura görüm. Aha, bu mənim canımı babat şeylədi, deyim sizə. Oy sənin. Aha, bu da belə. Davay, qopar başını. Of. Vso, seçilmiş öldürdüm. Görsən deyir, Valhalla sənə yaxşı güclər verir. Deyir, məsəl üçün bu qılınc, bunun heç pis xatirəsi var, deyir səncə. Qəşək, deyəm, burada başqa şey yoxdur. Aç görün, burada nə verir mənə. O, bu yaxşı söhbətdir, diyar deyişimi. Diyar deyişimi ya xatırlayırsınızsa, bizim paltarın özəl gücüydü. Budur diyar deyişimi, ha. Əla. Prosta bu qəzəb fikir verirsiniz, bizə can doldurmur. Ona görə gələn dəfə can dolduranı seçməliyik. O, canımız dıqqılı qalıb, bax, heç sərf eləmir. Ha, əla, bir sonraki sahəyə gedə bilərik. Məncə də əla da, prosta gözə görüm, buralarda bəlkə can var ardasa, çünki məndə can azdır. Yaxşı şey deyil. Bəlkə uzaqdan ardansa görünür, yaşıl, nəsə belə, fırtılıq yox. Düş görüm. Mənim boğazım hələ də keçməyib, çünki işə görə daimi olaraq danışıram, ona görə boğaz heç cür sağalmır.
Gerə bir 2-3 gün danışmayım, özümə gəlim. Okey, bu tərəfdə heç nə yoxdur, bu tərəfdə də heç nə yoxdur. Bir dənə o tərəfdə ola bilər. Baba burada əgər bəlkə də, yəni bəlkə. Ki oyunun bizə yazığı gəlmədi. Burada da heç nə yoxdur. Yaxşı, burada bəs. O. O, canımızı dolduraq burada. Savunma lütfü. Bax bunu götürə bilərəm. Babat savunma artırır, amma can lazımdır. Всё, тыклы, elə всё. Atca. Elə bu. Nə də? Yetim porsiyası verdi can olaraq. Kofi içirdiyim yerdə burnumdan gəldi kofi, gözü görüm. Oo. Yadımdan çıxıb bunlarla döyüşmək sənəti Drake-lər. Qəşəş! Qəşəş! Davay, Drake-in anasını ağlatmağa. Oy, sənin quyruğuna mən su... Dayan, bu niyə qır... Ha, bu bir anlıq öldü elə bilə. Ha, indi Valhalla-ya gedirik. Qəşək, burada babu var, orada da o var. Qalkan ustalığı, qəşək. Valhalla roliklərin dolum sürəsi aşırı qısadır, amma dolumlar sınırlıdır. L10 elə rolik 10 bilirəm onsuz da. Bir qayrı tabletini zərət etdiyində roliyi doldura bilirsən, okey. Bu zordur, bax. Bu daha zordur. Diyar dəyişimi. Diyar dəyişimi səhv eləmirəmsə zamana dondurur. Öfkə yeniləmə. Bir dəfəlik qaldırır. Mal lazımdır, o yox. Atca artıracaq. Zaten burada qüvvətlə şans artırır. Şansı özü babat artırır. A, dolum şey söhbətidir, hə? Mən bastım, istifadə elədim, sonra bir dənə də istifadə elədim, pis o qutardı. Ha, indi oldu. Nəysə, primordial nəm-nə-nəm-nə. I'll grant you ambition can be a poisonous motive, but your ambitions are only to help people, not for your own glory, right? Make the world a better, safer place. I think maybe that image of you is symbolic of your desire to walk a righteous path. Valhalla's little signpost. You are sure accepting Freya's offer is the right thing for me? Or for the realms? I think we are here to make sure about that. One way or the other. Neyse, Mimir bayaqdan Kratos'u razı salmağa çalışır ki, sən Freya'nın kuruğuna qoşulub, Freya ilə bir yerdə işləməlisən bu dünyada. Ya onsuz da sən şöhrəti özün üçün yox, özünü elə bil məmnun etmək üçün yox da insanların həyatlarını yaxşılaşdırmaq üçün nəm-nə-nəm-nə qazanma belə bir şey. Tam bilirsiniz, türk dilində əlli-əlliyə başa düşürəm, ingilisində də fokuslanamadım. Səhv deyirəmsə düzəldi məni. Hə, deyir, Kratosa soruşur, bəs əminsən ki, ümumiyyətlə qəbul eləmək təklifi düzgün seçimdir. Oy. Burada belə şey deləmək olur. Rəqib zad yoxdur, gəldim burada rəqib tapdım. Ara gedirsən, bax. Cındıra bax! Cındıra bax! Digit! İnsafsız qüdrətlə səninlə minəcəm, bax. Ha, pis o. Hanı mənim sandığım? Sandıq düşmür mənə. Xeyr ola. Ha, hara getdim? Ola, bütün hər yeri kuruq vurdum. Konkret bir yerə getməliydim. Kuruq vurdum hər... Oy. Tax, çivə dilini qaldırma mənə. Oy, oy. Zəhərlənmişəm, ha. Duman zəhərlidir. Bu da belə. Oy, sənin ananı! Bununla istəyir döyülmək bu. Bilirsiniz, burada mazaxistlər var. Bəzən... O, insafsız qüdrət.
Bəzən mazaxistlər deyir ki, məni məhz mızraqla çırp, söy məni, döy məni mızraqla. Bəziləri deyir, qılıncla parçala məni. O birisi deyir, baltanı sox bir yerimə. Onu görürsüz yəqin ki, adının üstündə rəngli işarələr. Yo, düz gəldim. Ayda, yo. Ha, düz gəldim də, hə, düz gəldim. Bura gəlməli imişəm, mən də... Ha, yenə heykəlin üstünə gəldik. Perhaps the higher planes of Valhalla correspond to the deepest reaches of your memory. Mister Valhalla bəlkə də sənin xatirələrin ən dərinliklərinə gedir. Belə çıxır ki, hər dəfə ölüb qaydanda mən bura gələcəm yenə, bu yollara. Bu yollar nəsə keçməyin yolu olsaydı, sürətli şəkildə. Oo, yenə gəldik bura. Salam, yenə mən. Başımdan ayrılmaqcam bari bir şey. Savaşa gödürlərin denə. Əmrin olur gödürləsi. Neysə, bura gələn kimi Mimir teleport olur öz xatirələrinə. Biz isə öz xatirələrimizə. Uyduna qışa sandıqlar var burada. Yaxşı deyir göt laləsi. Belə söyüşlər belə yəni dahici. Dahicəsinədir. Okey Helios. Gözdə sandıqları açaq. Fani yankı 250 altın avantaj glifi verəcəksən mənə. Bu nədir? Maliyyəti. 500 fani yankı. Fədakarlıq, rolik. Roliki sox 5-ci nöqtəvə. Gözdə görüm hala. Mən pulum çatmır. Mən neynən alacam? Fani yankı zad da yoxdur. Buradan biri gedə bilmirəm. Bəlkə burada nəsə qalıb. Burada. Az da olsa, yəni dama-dama göl olar da, nətər deyərlər. Çatır, xahiş edirəm deyən çatır. Ya, qəşəy çatdı. Amma can da lazımdır. Bilmək olmur, qabaqda nə gözləyir bizi. Ufak sağlıq artışı, Normal sağlıq artışı verdi. Ufak sağlıq artışı nədir? 28-dən üstün diriliş taşı. Onu ver. Kim bilir mən qabaqda nə gözləyir? Gelişdir, Tartar sövkəsi, roliklər, roliki yaxşılaşdırma. Yox. Roliklər adına razıdır. 2 dəfə istifadə edirsən, bir də təzədən doldurmalısan. Güncəlləşdirilmiş dəyişim. Amıx, mən bunun yoxdur, maliyyə çatmır. Bahadır, krizisdir. Buralarda başqa heç nə yoxdur. Nəysə, toxun getdik də. Bizə görəsən 3 dənə seçilmiş. Aha. Nə deyir bu? Ayda 3 dənə istiqamət verib. Davay deyir döyüş hər 3 istiqamətdə. Nəysə. Məlik Məmməd əyri gedir, üz gedir, dərə təpədə üz gedir, gedir, görür 3 dənə yol var. Ay belə zaman sağ nə? Oy belə. Yaxşı şey deyil ha demişsə o. Nədir bu dalaş? Qəşəy dalaş, çıx dalaşaq. Oo, qəşəy, Shrek gəldi, Shrekin qohumları. Davay, gəl. Hop. Buna bax, sən mavi rənglə döyüşməyi də öyrənmisən, amıq. O kimdir orada? Qohum çağırmısan özündən. Oy sənin ağzına, üzünə, gözünə bəhməz. Al, bu 1, 2, 3. Diqqət, artıq diş həkiminə ehtiyacın qalmadı. Sən də seçilmişdənsən, yox. Bunlar özlərini qurban verməyi sevir axı, yanıma düşdü. Alov zad atır. Sox çivə, yat, öl. Hə, indi şərəf lütfü
Yoxsa kılıçla kuşanmışkən bir düşmana sərsəmkən tutmaq, qüvvət armağın. Bu daha zordur la. Bu yaxşılaşdırır hər şeyi. Adyan, timer davam edir. Niyə? Yaxşı şeydir. Heç yaxşı əlamət deyil. Da can var idi. Bax, yuxarıdakı timer bilsiz nə deyir? Deyir, hər gedişdə daha çətin olacaq düşmənlər. Yaxşı söhbət deyil. Yəni mənim üçün yaxşı söhbət deyil, onlar üçün yaxşı söhbətdir də. Canımı da olur getdik. Day bilmirəm, ümid edirəm düz yolla gedirəm. Burada bu tərəfə getmək var. Ax, dumanın axırı yaxşı olmur. Gedib ay bilə, burada da dumandır. Nə var burada? Aç görüm, fani yankı. Hoppa, 220 dənə fani yankı. Qəşək, şükür, buna da şükür. Aha, indi seçilmişlər artacaq, pet modun qoyacaq, hə? Atca artır. Oh, gəldi ikincisi. Budur ikincisi. Hə, kolay gözüküyor. Ha, mənim köynə dostlarım, dostlarım. Qohumlarım. Gəl. Düşmən zorluq səviyyəsi artdı, öpürəm səni oyun. Sən axı mənim... Ah, seçilmiş gəldi. Daha sağ çivə. Al. Yazığı gör nə qardır sən də. Öl elə. Bu idi elə seçilmiş. Davay ver görüm. Emniyyət lütfi Skadinin eli. Skadinin eli nə də la? Bu yaxşı söhbət deyil, bu lazımdır mənə. O niyə yaxşı söhbət deyil? Çünki mən istifadə eləmirəm o zərbələri. Yəni mənim üçün heç bir susu soyuğu yoxdur onun. Ha, qəşək. Deyir, həm uçur, həm tentikılları var. Ha, sən nə bilmişdin Helios? Bu da belə, bu da belə. Başqa artıran var, yox. Ver görün bunu. Üçüncü səviyyə artmamış tez bazar öldürək. Katlədənin öfkə artışı. Kılıçlara düşmən öldürdüyündə, aha. Düşmanlara alev kamçası. Məncə bu daha yaxşıdır. Qılınclarla adam öldürmə şansımız daha çoxdur. Nəinki xüsusi olaraq o üç bucağı sıxıb camata qamçı ilə vurmaq. Çünki eləmir yox, nə çox. Aha, qapılar bağlıdır. Oyun deyir, qayıt. Ayda bunu əslində oyun deyir lap əvvələ qayıt, hə? Burada olmuşuq. Ayda. Ayda. Deyəsən səhv getdik. Mən məqsədim 3-cü işığı yeməməkdir, 3-cü çətinliyi. Odur ki, belə görürəm ki, yiyəcəm. Fikir verin. Ah, so, gəldik. Gəl görüm. Kim hansı amıqla dalaşırıq burada? Ooo, zəhləm gedir səndən mən. Mənim. Necə zəhləm gedir bu amıqlardan? Bağa bax, buna. Aha. Aha, aha. Oyda! Yox! Üçüncü çətinlik! Qoy belə eləyək bunları hamısını. Ooo, dördüncü gəlsə vabşə peçimdədir. Şo, bu da belə. Şo. Ver görüm. Runik dağlama, İmperatoru çənin gücü. Bu zordur bax, qılınc darbesinə. Diyan, dayanmadı timer. Ooo, peçimizdədir. Konkret peçimizdədir. Burası burdan hara?
Buradan tez qaçmalıyıq deyim sizə. Çünki get-gedə düşmənlər çətinləşir. Burası seçilmişi öldürdüm də sonra mən hara getməliyəm? Bura? Hə, bura qayıtma. Aa, vəsio, bura gəlməliydim, başa düşdüm. Tak, buradan nə götürə bilərəm? 977 var ya. Ver də ver. Ver, ver görüm nə versən, ver. Sürəkli don dağılma girdab yetənək göstərən dolum oranı yaxşıdır. Son saniyə qaçınmalar. Aha, bu qəşəy söhbətdir. Son saniyə qaçınmaları Kratosun bir sonraki saldırısın, bir də yetənək göstərən. Bu məncə daha yaxşıdır. Sonra burada nə var? Rölik mənə lazım deyil. Rölik mənə heç lazım deyil. Mənə daha faydalı ola bilər burada məsələn gücləndirilmiş dəyişim. Bu məsəl üçün maraqlı söhbətdir. Bunu götürə bilərəm. Sonra Tartarus öfkəsini indiyənə kimi heç istifadə eləməmişəm. Ona görə heç mənası var, yox bilmirəm. Nəsə gedək. Məncə çox baba set tap yığmışıq. Kratos'a. Yenə kafesə gedirəm. Valhalla'da bir ikinci şans. Nə, bu dəfə özümü soxacam şeyin içinə. Qabın içinə. Burada başqa nə var? Nəyisə, eyni yerlərə gəlirik. Əgər hər qaydışda eyni yerə qaydırıqsa, məncə heç mənası yoxdur bunun şey eləməkdə məqsəd. Cümlə, biraz qatıq cümlə salındı. Harpia, o qəşək. Keçmiş düşmənlərdən. Əslində bunları qəsdən bu qılınclarla döşürəm. Keçmiş xatırlamaq üçün məqsəd odur yəni. Bunları yadınızdadır qırırdıq köhnə qadaflarda indi kim oynayıbsa. Bu dəfə nə düşünürsən eləməyə gözlə demə. Deyir, action olmasa yatıb qalacam burada. Bir də face-ni eləməyəcəm də, yəni adam qurban verməməyə çalışacaq, yəqin ki. Kirəşin, əgər Mimir orada ölsəydi... Mə bəs bunu nətər döyürdüm? Hə, yadıma düşdü, qalxanla vurmalıyam onları. Şo? It only counts as a sacrifice if you give up someone you value. I think we all know that's not me. Why are you here? Sox çıba deyir, Aelius. Qəşək! Cyclopus! Öfkə hortulaması. Yunan düşmanlar Spartalı öfkəsi hortumlaya bilir. Öfkəni yetirmədən öncə bax. Quran düşmana uyğun silahla saldır. Ay da düyməni səhv saldım. Aha. Bu qısaca deyir ki, Spartalı düşmanlar biraz daha ağıllıdır. Daha fərqlidir daha doğrusu. Oooo. Davay, min görüm. Zəif yeri bunun gözüdür təbii ki. Və bəli, bəli. Və bu yaxınlarda God of War 3-də eyni səhnələr yaşamışam. Öldür, atsa qaldı. Vəsio, qutardı. Gözünü çıxarmayasan. Həmişə çıxardığın kimi. Siklop. Kiklop. Kiklop nədə la? Kiklop. Yaxşı kiklop, gedək. İşdə gəldi, bakalım nasıl zəkicə bir hamilə yapacaqsın. Görək nə olur. Özü girəcək. Başı qoyub.
Kratos? Hey Kratos. Herhalde böyle bir şey eləmək. Ya da tamam boş ver, ne olacaqsa olsun. Bilirdim. Dözür ya, halaldır. Sakalı yanmadı ama. Geri qayıtdım. Ha. Qardaşım. Oh, bura haradır? Kratos'un qarnındakı yarığı əlində gördüm. O. Oh. Tür. Salam amıq. Çoxdan da görmürdüm səni. Daviyyətliyə səndən idi, hə? Adımı yazardım amma kendi səbəblərindən ötürü gəlmən lazımdı. İllüziya deyilsin onda, hə? Görürsən də dostum. Ətli canlı. Nə istəyirsən? I know what you're wrestling with, Spartan. Bilirəm nə ilə beynində mübarizə edirsən. Mən səni çox yaxşı başa düşürəm dərdini. Shame. Utanc. The doubt. Şübhə. The question. Suallar. Əsrlərdir ki özümü bura gələnə qədər cavablarını tapa bilmədiyim sorular. Stepped through that door. O qapıdan keçəndə tapdığım suallar. Nə var içəridə? I'm not here to spoil that for you. Sürprizi pozmamaq üçün deyirəm burada. Hazırlanmağın üçün buradayam. Hazırlamağa kömək eləmək üçün. Niyə? Çünki bacarıram. Because for us, fighting occupies the body while our minds work out the rest. Çünki bizim üçün bədənlər döyüşə hazırlaşır, nəsə belə bir şeydir. Hazır deyilsən ona görə. Hoppa! Hələ hazır deyilsən. Hoppa! Gör kimlə dalaşırıq. Çuramıqla dalaşırıq. Oy, sənin ananı. Ayda. Ölsəm lap əvvələ, hə? Oy, sənin. Ay, sənin anan. Sənin anan! Spartalı ilə bir şeylər edir. Gəl bura. Gəl bura. Gəl. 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 Gəl amma. Gəl. Bunu bir dəfəyə öldürmək mümkün deyil. Onsuz da. Mən bundan gələk dalaşam. Yarım saat. Bəs yaxşı. Səni ilk dəfəyə öldürsəm nə olacaq? Aha. Nah öldürəm. Aha. Sağ çıvə. Nə deyirsən amıq? Aha. Sıçacaq da döyüşümün içinə, gül kimi döyüşümün içinə. Nə sox çivədən orada regress, amegress danışırsan orada progress, regress. Gəl qayıt dalaşaq kişi kimi. Ay cındıra bax, ay cındıra bax. Hala! Dala sən diyar dəyişimindən sən ananı ağladım, sən də bax. Oy sənin ananı. Nə bir edir amıq, nə bir edir. Nə bir edir, nə bir edir bax, nə. Nə, aha. Aha. Aha, yenmədin? Öl elə. Dik et. Dik et. Bir dəfə öldürdüm səni. Hoppa. Well done,
Kratos. Bravo Kratos. Pes elədim. Zor. Gəl brat. Səninlə kimizə döyüş tanrılarıyıq. Bırax sən burada, mən orada. Bax, səni sağ buraxmışam, ağıllı ol. Bəlkə də hazırsan indi. Bəlkə də. Bilmirəm, əslində səndən başqa heç kim deyə bilməz onu. Gözdə görmür, orada bir dənə can vardı, onu da yeyim. Çur. Nə deyir Çur haqqında? Bana Valhalla davetini göndərən kişi Çur çıxdı. Başqa təhkimli davransam da iyi niyyətdən şübhə duymuyorum. Kendini bana yakın hiss ediyor və, və yolumu bulmama yardımcı olmaq istəyir. Tak, sorry, boğazım. Nə deyir? Bu zamana dək yüzləşdiyim ən amansız rakiblərdən biri. Yəni, da amansızdır, da yəm, amıq. Buranın döyüş tanrısıdır. Savaşdıqca gəlişdiyimi hiss ediyorum. Yorumları ilə iç müzadiləmə tutduğu işıq da bir o qadar qiymətli. Zamanında nədən bu qadar sevildiyini şimdi çox daha yaxşı anlıyorum. Cani, ey can. Çıx görüm amıq burada. Səhə oturduğun elə... Oh, doldurmuşam bir buraları. Burası da mən elə gəlir ki, hələ ki sona heç yaxın deliyi. Heç sözdə. Aç görüm nə var orada. İndi kimləsə yenə dalaşacam, peçimə qoyacaq. Nə oldu? Bircə demə başım ağrıdı, ölürəm zad. Yenə. Yox, xahiş eləm, xahiş eləm. Yox, geri qaytarma, nə olar. Qan, tər və çür. Hələ hazır deyiləm. Hə. Amma zamanla olacaq. Silah görünü, görünüm açıldı. Balta, kılıç, mızraq 2. Yeni ustalıq vəzifələr. Ay, sənin ananı, çür, sənin... Mabed bariyeri anahtarı. İlahi zafer plus 2. Ruh mühürü, hakimiyyət mühürü. Bo, bir var yox şey verdi ki bu mənə. Nəysə, qaytardı bizi lap əvvələ yerə. Qaytardı. Yeni əbədi iş açıldı, döngü. Bu iş ilahi zafer kazandırır və çürü hər alt edişində sıfırlanır. Döngü hədəflər səkməsinin işlər qısmında buluna bilir. Blə, heç nə başa düşmürəm. Nəsə başa düşdümsə. Hazır olunca bir dəhədən işlər. Döngü nədir bu? İmtihan alanını təmizlə. İlahi zafer. Hər görəv bir ilahi zəfər və hepsi tamamlanmışsa bir bonus kazandırır. Bu iş isə bu tüm görevlər tirə hər alt etdiyində sıfırlanır. Bula. Gel göl glif. Valhalla gliflərini edin. Kaos bulutunu bir dəfə istifadə eləmişəm ya. Bula. Biz siz nə qədər oynamalıyam bu oyunu hələ. Neyse, məncə bu bölümü burada bitirməliyəm. Sizlə burada sağollaşıram. Videonun altında rəy yazmağı, like atmağı, videonu paylaşmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik.